cənab prezidentimizin Mehriban xanımı sizə çatdırmaq istədiyim odur ki, bu yer mənim evim idi, eşim idi, məhləm idi. Mənim əlimdən zorla Süleymanov Nəriman bir də Gəncə şəhərin icra hakimiyyətinin müavini Mustafayev Maharət mənim əlimdən zorla aldılar bu evi. Evim, eşim var idi, hamısını uçurtdular. Günkü bir gündə bizi qoydular küçələrdə. Heç bir, bütün hər bir yerə də müraciət eləmişəm, heç bir yerdən bir dənə səs soraq gəlmir. Keçən ayın 22-si Bakıda oldum Salih müəllimin yanında. Nərman müəllim maqatı dedi ki, bu yer Salih müəllimə hədiyə olunubdur. Salih müəllimin oğluna hədiyə olunubdur. Məmmədov Süphan Salih oğlunun adına verilibdir. Hansı məqsədlə də verilibdir? Nərman müəllim maqatı dedi ki, Gəncə şəhərində Əziz Əliyeva adına olan küçə asfaltlandı, onun pul əvəzində Mustafayev Maharət sənin bu yerini bizə verdilər. Mən nə qədər yalvar yapışda elədim ki, əlimizdən almayın. Yəni bu nətər hansı bir dövrandır ki, küçə asfaltlana camadın evi on əvəzində, pul əvəzində hökumətə keçirlər. Dünkü bir gündə məni küçələrə qoydular. Məndən savaq xəstə dədəmi, qardaşlarım, 5 uşaqdan birimizin evimiz var. Dolanışığımız burayla idi. Üzümü buradan tutub sizə deyirəm, cənab prezident, Mehriban xanım, bir belə tavca haqsızlıq, bizə çox haqsızlıq eləyirlər. Bir dənə gümanımız sizə qalıb ki, bizim bu yerimizi əlimizdə aldılar. Təzdən dala qaytarasınız bizim özümüzə. Nətər yəni uşağı buradan gəldilər, əsgərliyə apardılar. İndi uşaq dala qayıdıb gəlməyə ev eşik yoxdur. Bax bu ünvandan apardılar. Bu nə deməkdir? Hansı dövrandır bu? Mənim həmən bir yerdə bütün qonşu da bir evim, eşiyim keçən il fevral ayında gəldilər, dağıtdılar. Düzdür, bu çəkilişdə ola bilər ki, məni tutdurada bilər Nərman müəllim və yaxud da Salih müəllim ola bilər ki, məni tutdurada bilər, öldürdürada bilərlər. Onsa da bundan artıq tacı, qaradan artıq rəh yoxdur. Siz gözəl insansınız, cənab prezident, sizin böyrünüzdəkilər qoymur, imkan vermir ki, bu millət rahat yaşasın. Dəfələrlə siz çıxıb müraciət deyirsiniz ki, cəmadı incitməyin, ağaçları kəsməyin. Bunlar bu üzə gedən kimi camadı da incidir, ağaçları da kəsir. Yazıq kasıbın əlində nəyi var, onu da əlindən alır. Haqsın. Əgər alınan idisə hazır evlər idi də, niyə alınmırdı rəislərin evi də hamısı, bələdiyyə rəisidir. Bütün hamısı rəislərin evidir, onu niyə almadılar? Mən kasıbam deyən, ona görə mənim əlimdən hər bir şeyi aldılar. Mən ayrı nə bilim, valla bütün hər bir yerə də müraciət eləyirəm. Bir dənə ümidim qalıbdır sizə. Mən ayrı, belə bir haqsızlıq, belə bir nətər deyim, hansı bir zamanədir bu?